Sen kompüterini çevir. Aha. Aha. Salam, hörmətli həmvətənlərimiz. Salam, hörmətli Azərbaycan xalqı. Düşünürəm ki, bu mənim son videom olmaz. İnşallah, inşallah. Ha. Şimdi bu Avropa'dan olduğuna göre Mehman, bizim müzakirəmiz Avropada olan mühacirlərin Azərbaycana qayıtması olacaq bugün. Aha, mən düşünürəm ki, mövzumuz olsun Avropada yaşayan Azərbaycan xalqın düşmənləri, mühacirlər ölkəyə qayıda bilərmi, yoxsa yox. Və ikinci mövzu da aktual mövzu bizim deputatlarımız dilə gəlib. Təbrik edirəm. Nəhayət ki, bizim deputatlarımız ən uğurlu addımlarını atıblar. Deməli, bulvarda yerləşən keçiddə balaca uşaq popkornunu Ha, satırdı popkorn və satırdı. nəhayət şükürlər Allaha oradan o uşaq uzaqlaşdırıldı. Bu böyük qələbədir. Dövlət təhlükəsi Dövlət təhlükə, dövlət suverenliyinə təhlükə yaradan o uşaq dərhal zərərləşdirilib və bu uğurdur. Bəli, Yəni deputatın uğurudur bu. Hörmətli həmvətənlərimiz, xahiş edirik canlı yayımımızı paylaşın. Sancaqda paylaşmısan sən? Əlbəttə ki, biz Ona öz görə də dostlarımızla biz istəyirik ki, məsələ burasındadır ki, indi bu deputatlar təzə mən necə deyim onu? Öz dilim quş buraxırlar. Ha, quş buraxırlar ki, bəs mühacirlər Avropaya qayıda bilərlər. Ha? Avropaya qayıdar, okey. Avropaya qayıda bilərlər. Azərbaycana qayıda bilərlər. Mühacirlər Azərbaycana qayıda bilərlər. Bu nə məna kəsb eləyir belə bir çıxışı etmək? Bu nəyi təsdiqləyir? Deputat tərəfindən ki, yəni bizim mühacirimiz var, bizim ölkəmizdə təhlükə vardı, təhlükə sovuşub, kimə qarşı? Bax Qardaş, bunun mən düşünürəm ki, bizim artıq ölkəmiz demokratiya yolunda gedir və mən də gəlmişəm Avropaya Demokratiyadan biraz Azərbaycana götürəm Azərbaycana, gedəm. yox, mən gəlmişəm ki, sizi də dəvət edeyim ölkəmizə. Çünki mən düşünürəm ki, sizi orada çox yaxşı qarşılayacaqlar. Gülnən, çiçəklə, yəni heç bir narahatçılığa səbəb yox. Yani cibimizi tikməyək. Sonra yaşadığımız evin binasının hasarın bir 5 metrede yukarı kaldırmayak ki hasarın arkasında hansı tankı ne bileyim Qəti, qəti elə şey puşkanı Azərbaycanda zadı mümkün qoysa deyil. raket zadı qoysa o bizdik deyil de, ama Ümumiyyətcə, evin içini qorumalıyıq da biz bəli, özümüz. ümumiyyətcə Azərbaycanda kiminsə cibində nahaq yerinə nəişədir, otdur, belə şey çıxanmaz. Çıxınmaz. Qəti. Demek o neşe demek o insanın cibinde varmış değil o çıkıp orada. Bəli, bəli. Ha. Da O onu yani kimse hiç kimse getirip koymuyor da orada qəti değil. elə bir şey olamaz. Onu kim deyirsə yalan Ya deyir. şimdi bu Qiyas'ın evinden bu paraşok çıkmıştı şeker tozu çıkmıştı 1 kilo. Aha, aha. O nece gidip çıkmış o da orduymuş da yani bu şeker tozu çıkmıştı ama sonra deyirler güya o neyse Şşş. narkotik maddiymiş ne adın nece deyirler heroin değildi ben birinci defa Heroin, değiştirdim. Məncə Qiyasın Bayramın o narkobaron Pablo Escobar onlarla Onlar əlaqəsi əlaqələr mütləq 100% var idi. Bu uşaqlar deyəsən heç ona qədər çıxmamışdılar heç vaxt şeyə canlı belə Azərbaycandan kənara ki bu Escobar'la bunlar yəqin Escobar 90-cı illərdə öldü getdi. O sizə eləcək. Ha, O sizə yox, eləcəkdir. bu Qiyasın Bayram yazdığı uşaq bunlar neçəncilin doğumludurlar? Qardaş, Bunlar necə mövzudan əlaqələr yayınmayaq. olub? Mövzudan konkret qayıdırsan ölkə, yoxsa yox. Konkret. Mən açıq şəkildə deyirəm, mən Azərbaycana qayıdaram bir şərtlə. Bir şərtlə. Aha. Aha. Dövlət başçısı çıxsın, Aha. çıxsın. Bax, Avropada doğru mühacir nə qədər varsa doğru da doğru mühacir. Bir 10 nəfər olar da mən Aha. fikirləşim. 15 olsun. Aha. 15 Avropada, Amerikada hamısı bir yerdə. Yəni doğrudan da bunlar doğru mühacirdə Azərbaycanı məcbur olublar tərk etmə. Mən onu da deyim ki, Mehman, mən Azərbaycan vətəndaşı olmamışam, amma mən heç vaxt mühacir olmamışam. Aha. Düzdür, mühacirik biz hamımız Avropada yaşayanlar. Çünki biz ölkəmizdən kənarda yaşayırıq. Amma mənim heç bir siyasi oturumum ya nə isə olmayıb. Mən burada elə gəlmişəm, burada yaşamışam. Aha, aha. Evet.
Mənim Azərbaycana bu fəaliyyətimlə bağlı qayıtmağım, bax məsəl üçün də mən sənə deyim, bu fəaliyyətimdə bilirsən ki, mənim ailəmin başında nə oyun açdılar və mənim Avropada başıma hansı oyunlar açıblar, sən bilirsən, bunu açıqlamağa ehtiyac yoxdur. Dövlət başçısı, bu dövlətin başında duran möhtərəm İlham Əliyev, Xudayar Zəhrimarov, mən bilirsən xahiş olunur. Xahiş olunur. Təhqir yox, mən addır da, bu nədir ki, bu bir də kliçkadır da vermişəm. Cənab prezidentimiz. Cənab prezidentimiz yaxşı. Cənab prezident. Qardaş, siz nə? Siz ümumiyyətcə niyə xaricdə oturub? Bu mənim ciddi sualımdır. Niyə oturub Azərbaycana qarşı qarayaxma kampaniyasından məşğulsunuz? Biz bu sualı biraz geniş götürək. Biz Azərbaycana qarşı qarayaxma kampaniyasındayıq yoxsa kimə qarşı? Qardaş, belə la belə sən cəsarətli olsan, sən yapın belə, dilindən danışdın. Yox, sən cəsarətli olsan. Gəl ölkədə adam bunu. Cəsarətli olsan, sözün düzünü demək, qorxmursan. Qardaş, gəl ölkəyə. Mən gələn həftə qayıdıram gözəl, yəni demokratik Azərbaycana. Gəl mən sənə də bilet alım, qaydaq. Bax belə necə bu lotluq atırsan. Bir də kofe götür iç hələ. Deyəsən sən biraz. Burada lotluq atırsan. Davleniyan qatdı. Kofe iç, davleniyan yesin. Qardaş, burada necə lotluq eləyirsən? Gedək ölkədə elə də bu lotluğu. Görürüm sən. Deyəndə indi mən gör nə deyirəm də bununla bağlı. Mən axı heç Azərbaycan vətəndaşı olmamışam və ölkədən qaçmamışam axı ki, gələn burada lotluq eləyim, qaçdığımı. Mən burada olmuşam elə. Məni Azərbaycanda tutublar, qardaş. Avropa vətəndaşı ola-ola. Şər atıblar mənə. Mədəd Quliyev liçinə üzümə dirənib. Bax mənim üzümə. Mədəd Quliyev onda bilirsən kim idi? Şəhər nə idi o? Mühafizə idarəsinin. Hə, mühafizə idarəsinin rəisi idi. Mənim üzümə şəxsən dirənib. Generaldır. Bax, Bakı şəhər mərkəzi vağzalının, qatar vağzalının, poiz vağzalının prokuraturasında üzümə dirənib və deyib ki, bunu tutduracam və mənim müstəntiqim mənə şəxsən deyib ki, əmr elə yerdən gəl ki, biz səni bunun hamısı bir yerdir. Mən mühacir olmamışam və burada yaşayaraq bu fəaliyyətimə başlamışam. Həmişə də ədalət, haqq, demokratik tərəfdən. Buranın vətəndaşı olmuşsan. Mən Azərbaycan vətəndaşı olmamışam. Yaxşı, Azərbaycan vətəndaşı olmaya. Sənin haqqın varmı ki, bax mənim ölkəm haqqında mənfi rəy nəsə bilməsən. Mən Azərbaycanlıyam. Mənim orijinim Azərbaycanlıdır. Mən bura vətəndaşı olaraq vətənimi tay unutmadım, qardaşım. Azərbaycanda əzilən, Azərbaycandakı o tüğyan edən qanunsuzluq, haqsızlıq, məmur özbaşınalığı məni yandırır. Görürsən, şükür Allaha, görürsən, mən normal yaşayıram. Normal yaşayıram. Amma içim yanır. Normal yaşayırsan. Hansı pulla, kimin pulları ilə? Kimin? Cəmaatın, xalqın sualları var. Mən sənə indi onu da cavab. Mən dövlət məmuruyam. Yoxsa mənim atam dövlət məmurudur. Yoxsa mənim qardaşım dövlət məmurudur. Yoxsa mənim dövlətlə bağlı, Azərbaycanla bağlı hər hansı bir biznesim var ki, deyəsən, vergidən yayınırsın. Mən Avropada 30 ildir yaşayıram. Avropada oturmuşsan. Nə olur ki, göstərim. Arxada da bağçamız, bağımız. Çayın qırağında ağacı var, yeməyin var, içməyin var, nəfəs alsan. Nə işin var Azərbaycanda, nəyin çatmır, nə istəyirsən Azərbaycanda? Bizdən nə istəyirsən? Mən istəyirəm ki... Sən bizim xalqdan, bizim dövlətdən, bizim ölkəmizdən konkret olaraq nə istəyirsən? Mən istəyirəm, bir dəqiqə, sualı verdin, cavab verim. Mən istəyirəm ki, mənim burada yaşadığımı, mənim burada bax normal göstərdin, özün təsdiqləyirsən ki, mən normal yaşayıram və mən də dedim ki, mən necə yaşayıramsa, mən dövlət, burada da dövlət məmuru deyiləm, deyəsiniz ki, vergidən neyinirsən. Mənim kiçik biznesim var, mənə çatır və kiməsə hörmət eləyin, nəyisə harasa gedim gələm, meeting zad, bunun hamısına çatır da yetir, bunu artıq hamı bilir. Sənin qardaşın Emin də bilir, Emin Milli də bilir, bütün məni tanıyan mühacirlər də bilir ki, mənim gizlinim yoxdur. Oğurruq, moğurruq, nə bilim, haradansa qrant alım, ya neyiniyim, bunu bilirsin. Mənim istədiyim odur ki, mənim o əzilən xalqımın ona gərək olan haqqı verilsin, haqqı. Və ən azından mənim burada normal yaşadığımı, mehman, mənim burada yaşadığımın 50%-ını mənim xalqım öz ölkəsində yaşaya bilsin. Qardaş, bax, mən Azərbaycandan gəlirəm. Ölkədə yaşamır, işsizlik yoxdur. 900% işlə təmin olunub xalqa. İşsizlik problemi yoxdur. Yoxsulluq. Gələn ilə bir dənə də yoxsul qalmayacaq, qardaş. Hamısı öləcək. Acından öləcək hamısı. Qaçacaq, yox, qaçacaq. Bir dənə də yoxsul qalmayacaq.
ölkədə siyasi məhbus problemi yoxdur. 80 nəfər deyirlər var hələ. Azərbaycanda 1 milyon məhbus var. Siyasi məhbus var. O da bizim məcburi köçkünlərdir. Onlar da inşallah tezliklə Qarabağa qayıdacaq. İnşallah. Aha. Lazım gəlsin, gəlməsin. Yox, bax deyirsən məcburiyyət başlanırlar ölkədə. Bax dünən bizim bir dənə deputatımız var, Rahsim Musabəyov. Popcorn adı ilə. Popcorn qoyduq onun adı. Ləqəbi adı ilə. Onun adını qoyduq Popcorn. Bax dünən Bakı küçəsində haqsızlıq görüb. Görüb ki, balaca uşaq qeyri-qanuni olaraq evə yəni pul, çörək pul aparmaq üçün məcbur olub soyuqda. Onun haqqı yoxdur qazanmaq pul. Yaşı çatmır pul qazanmaq. Popcorn satır, dövlətin işığını istifadə eləyir, dövlətin yerini zəbt eləyib. Qanunsuz olaraq. Və bizim deputatımız bunu görür. Az qalıb bunu terrorist kimi bunu görür, yaxalamaq lazımdır. Dərhal o barədə polisə məlumat verib və o balaca deməli təhlükəli o adam, balaca uşaq neytrallaşıb və dərhal bu problem həll oldu. Səsimiz necə gəlir dostlar? Bir dənə və dərhal bu problem həll oldu. Görsək deputatlarımız ölkədə çox mühüm iş görüblər. Çox mühüm problemlərə öz diqqətini ayırırlar. Bəs yaxşı, bunu həll elədilər bu deputatlar. Yaxşı, bu deputatların bu yaxınına dünən Yoğusırağaya gün dedilər ki, deputat xərcləri 750 manata qalxdı. Bunlar 5000 manat maaş alırlar. 5000. Hələ deputat xərclərini də qaldırmalıdır, qardaş. Yox, bir dəqiqə. Bəs yaxşı, o popkorn satan uşağın atasının, anasının maaşı nə qədərdir görəsən ki, o uşaq məcbur olur popkorn satsın və dövlətin, xalqın səsinə üzr istəyirəm. Xalqın səsini qazanmış guya da bilirik də deputatlar təyin ol. Xalqın səsini qazanmış deputat məcbur olur ki, bu qanunsuzluqla məşğul olsun, polisə məlumat versin və polis gəlsin həmin popkorn butkasını ləğv eləsin orada. Yenə bu valideynləri ilə bunun məşğul olubmu bu uşağın, bu həmin deputat? Yenə də şəxsi qərəzliyim var burada ortadadır. Niyə? Nə şəxsi qərəzliyim var ya? Millət vəkili nə demək? Millətin seçib onları. Bizim Azərbaycan xalqı. Atvörkü ilə diplomatdan pul çıxardanlar bəlkə bunu həll eləyiblər. Fakt odur ki, seçiliblər. İndi hansı yolla seçiliblər, o bizə maraqlı deyil. Fakt odur ki, bizim millətin vəkilləridir. Millətin vəkilləridir, qardaş. Bunlara maaşı da artırılmalıdır. Təhlükəsizliklər. Təmin olunmalıdır. Baxın. Ya. Fənafın. Salam aleykum. Salam aleykum. Rahmat. Ramazan. Xarici qara qüvvələr. Ramazan fonda. Bax, bunun başını yeyir. Bunun başını yeyir. Bu ölkədə olan demokratiyanı görmür. O ölkədə olan inkişafı görmür. Görmək istəmir. Problem odur ki, görmək istəmir. Niyə istəmirəm axı? Mənim qarnımın dərdi nədir? Bunu sənə dedim də. Yox, qardaş, yaxşı, sən mənə də görüm. Sənin qarnının dərdi nə idi? Səni 2 il türmədə çürüt, 2 il yerdə. Qardaş, mən həbs eləmirəm. Mən özüm girmişəm həbsə. Mən özüm. Özüm də çıxdım. Könlümü çıxdım. Özüm də çıxdım, istədim çıxdım, hə? Mən qardaş tutmuram. Mən yaxşı, bu cəmaət çıxmışdı. 30 min, 40 min cəmaət sənin azadlığını istəyirdi. Nə oyun oynayırdın? Yaxşı, bu cəmaətinizdən. Yox, qardaş, mən özüm könüllü şəkildə həbs olmuşam, könüllü. Mənim məcburi, mənə şərləmiflər. Mən qardaş heç nə eləmirəm. O dönərxanada sənin dönərini alıb yeyən polislər uzağa dilənir. Mən də gəldim burada Amsterdamda başladım dönər kəsməyə, eləməyə. Bizim bugünkü problemimiz odur ki, bax xaricdə oturubsan, ölkəmizə qarşı qarayaxma aparsan. İndi mən gəlirəm Azərbaycana. Mənim bir vətəndaş olaraq. Bir dəqiqə, sənin prezidentin, sənin o sevimli prezidentin, möhtərəm, çıxsın Azərbaycan xalqının qarşısında. Ya, elə bircə dənə epizod, tək məni yox. 10-15 mühacirin ən təhlükəli daha güya, biz deyirik ki, ən təhlükəli. Mən də özümü mühacir sayıram. Adını desin ki, Orduxan, Emin Milli, Emin Hüseynov. Emin Milli bir dəqiq. Çox təhlükəli. Hə, Emin Milli, Emin Hüseynov, Orduxan, Qənimət Zahid, Həbib Müntəzir, sonra kimlər var bilmirəm da, indi hamısının adını çəkməyəcəm. Sevinc Osman qızı, sonra Ramiz Yunus, bax bu insanlar, qardaş, Leyla Yunus, Arif Yunus, qayıtsınlar Azərbaycan, Dinara Yunus, Arif Yunusun, Leyla Yunusun qızı. Bu insanlar qayıtsınlar Azərbaycan, Natiq Ədilov, ta kim var? Kimlər də bir 15 nəfəri çeysin desin ki,
bu insanların heç bir həbs təhlükəsi və həyatı təhlükəsi yoxdur Azərbaycanda, qarant dursun, desin ki, mən cavab deyəm, sonra bizim başımıza nə isə gətirə bilərlər. Ha. Amma bunu desin, biz bilək ki, bizim başımıza Azərbaycanda bir iş gəlsə, prezident yalan danışıb. Cavab versin, bax, buradan mən səslənirəm. Mənim adımı şəxsən çəksin, başqalarını qoyuram kənara. Emin Millinin, Emin Hüseynovun mənim adımı çəksin, Həbib Müntəzirin. Desin ki, bax, bu 4 nəfəri gəlsinlər Azərbaycana, niyə gələk, desin. Mən gedəcəm Azərbaycanda. O, deyirik ki, məmur, prezident yaxşıdır, ətrafı pisdir. Və bizə əl vurdurtmasın, o ətrafı biz düzəldək, təmizləyək. Aha. Bax, mən şəxsən Orduxan, söz verirəm, İlham Əliyev demirsiniz ki, xalqımız demir, onun ətrafındakı olan o quldurlar demirlər ki, İlham Əliyev yaxşıdır, ətrafı pisdir, Mehriban Əliyeva yaxşıdır, ətrafı pisdir. Mən o ətrafına məşğul olum, İlham Əliyev icazə versin. Amma mən bilirəm ki, bir həftənin içində İlham Əliyev heç xəbəri də olmadan Orduxanın başı getdi. Emin Hüseynova imkan verməyəcəklər ki, bu dəfə İsveçrə səfirliyinə heç yol tapa. Mən Qaraçuxurda bizim işimizi həll eləyəcəklər, ha, 31-ci bölmədə. Qardaş, konkret bizdə ölkədə demokratiya düzünün dediyinə görə heç kim həbs olunmayıb. Sən hazırsan mı qardaş? Sən özün niyə həbsə girmişdin? Sən Mən dedim, ah, könüllü şəkildə mən girmişəm. Könüllü. Qardaş, elə şey olmur, ay cəmaat. Siz Allah bunun sözünə inanırsınız. Könüllü. Bizdə nə olursa könüllü şəkildədir. Məcburiyyət. Bax, polis bölməsində bizi şərləmirlər. Məcburiyyət yoxdur. Bax, seçim polis bölmələrində bizə seçim verirlər. Qabağa nə qoydu? Allah verəndən qoyurlar da. Nə orada? Yüngülvari silahdır, nə işə? Hansını seçdin sən? Hə, seçim verirlər də, qardaş. Demokratiya nədir? Demokratiya olur ki, seçim. Seçim. Yəni, iki dənə seçim. Qardaş, ola bilməz ki, qardaş, sənə seçim verələr ki, gəl ol deputat, 5000 manat maaş al. O seçimi saniyə verilir, türməyə girmək üçün. Bu nə tərəf? Bu necə bir məmləkətdir? Sən bir fikir verirsən ki, nə isə burada bir analogsuz bir hərəkət baş verir. Ki, səni türməyə girmək üçün nəşə qoyurlar, qara qoyurlar, ağ qoyurlar, sarı qoyurlar. Sonra granat qoyurlar, sonra Kalaşnikovun mağazinin qoyurlar, ya lüləsin qoyurlar. Ya qardaş, əsas o ki, seçim verirlər də. Seçim başqadır. Bir var ki, sənə üzvə durarlar. Bir var ki, qardaş, deyir seçim. İndi bugün sən şəkil paylaşmışsın, 30 at paylaşmışdın, eminlə mi? O nə idi, bax, o hansı qardaş, seçim mən idi? Mən də deyirəm ki, seçim. Bax, seçim ya ölkəmizə qaldırır. Nane götürür. Nanədir, soğandır. Boyun yiyən otdandır. Yaşıl soğan, təzə yaz soğanı. Həm də bu seçim. Ona nə qədər düşür? O ota, naniyə, bir də yaşıl soğana. Yüngülvari 10 il. Yüngülvari. İndi sən düşünürsən ki, mən gəlsəm, mənə yüngülvari belə xala xətirin qalma, belə yaxın kimi, bir dost kimi, xarici vətəndaş kimi, nə qədər bir 10 il, 12 il, 14 il. Əsas odur ki, sən qayıtsan ölkəyə, sənə bari seçim veriləcək dəqiq. Humanist adını atılacaq ki, seçim verilir. Tankdan düşürməyəcəklər məni. Təyyarədən düşdüyüm yerdə deyəcəklər, bu tankla gəlib Azərbaycana. Tankla gəlib. Qırmızı körpüdə tankla gəlib. Səmələtdən bəy, gör necə humanist adlımdır. Səmələtdən düşməyəcəksin. Mən desantlı vasikada olmuşam. Paraşüt ilə desant kimi atarlar da məni. Yildim, yox. Çünki bu desant kimi gəlib. Siz samolyota mindiniz. Amsterdamdan samolyota mindiniz. Qayıt düz ölkəyə. Sizə imkan verməyəcəklər ki, heç samolyotdan düşəsiniz. Çünki siz hörmətli qonaqsınız axı. Elə samolyotla bir yerdə qardaş sizi yola salacaq. Kürdəxaniyə yoxsa Qobustana? Orada geniş yer var da Qobustanda. Kürdəxanın yanında təyyarə durmağa yer var. Kürdəxanın yanında gözəl, deməli, aeroportumuz təzə dikilir. Elə oradaca həll olunacaq məsələn. Elə samolyotda saxlasınlar da. Mən nə var ki burada? O da türmə kimi şeydir. Qapısını bağlasınlar. Tualeti var, hamamı yoxdur da bir dənə samolyotun. Prezidentski samolyot versinlər, orada qalır. Amma yəni son günlər ən ürək açıcı xəbər nə oldu? Bizim deputatlarımız həqiqətən də dilə gəliblər. Hə, mənim bizim gəlməyimizi bir də təkrar eləyib, ciddiyəm bu dəqiqə. Bax, doğrudan da ölkə başçısı və vitse prezident açıq desinlər, at çəkərək ki, bu insanlar gəlsinlər Azərbaycanda hər hansı bir pozitiv dəyişikliklərə kömək eləsinlər, mən gedim. Emin Milli də 100% bilirəm hazırdır, Emin Hüseynov da, Həbib Müntəzir də. Başqalarına cavab deyə verə bilmərəm, çünki ünsiyyətdə olduğum insanlar Sevinc Osman qızını bilmirəm. Çünki mən düşünürəm ki, Sevinc Osman qızı ilə sabah axşam biz bunu müzakirə edəcəyik canlı yayımda. Qalanları bilmirəm, kim cavab, kim çıxsın, bax, mənim kimi danışan kimi canlı yayımda çıxsın, danışsın, desin ki,
Prezident özü şəxsən adımızı çəkərək garanti versin ki, ölkəni düzəltmək üçün, ölkəni bu xaosdan, bu məmur özbaşınalığından, onun pis ətrafını neytrallaşdırmaq üçün imkan yaradacaq, mən gedirəm. Amma viza da verməlidir. Çünki mən Azərbaycan vətəndaşı deyiləm. Mənə viza verməlidirlər, ya multivisa versinlər, ya nə bilim, vitnajitilsə versinlər, şeydə oturum. Çünki mən Hollandiyayam. Ya da ki, elə pasportumu səfirlikdə zəng eləsin, nə deyilsin, Orduxan, Azərbaycan pasportum. Çünki mən Cəbrayıl rayonunun Horovlu kəndində doğulmuşam. İndi bir ara yazmışdılar ki, mən Qereyonun agentiyəm, güya uşaqlıqdan o kənd sovetinin kitabı ilə bir yerdə məni yoxa çıxardım. Qereyu gəlib Horovlu kəndinə məni aparıb. Amma o kötüyü tapsalar, mən orada doğulmuşam, metrikamda da yazılıb da, yəni doğum haqqında şəhadətnamədə də yazılıb ki, mən Cəbrayıl pasportumu versinlər, burada nə var ki, prezidentin əlində deyil hər şey. Hacıbala demirdi ki, ölkədə bir kişi var, o da bizim prezidentimiz. Yəni, prezidentin sözünün qabağında kim nə deyə bilər ki? Açıq şəkildə də, yəni indi doğrudan da memnun. Bunu hamımız bilir. Vitse prezident, çünki Azərbaycanda qonşu-qonşunun toyuğun oğurluyur, bu problemi həll eləmək üçün prezidentə bir məktub yazır, prezident elan eləyir ki, hər şey kontroldadır, götürmüşük öz nəzarətimizə, hər şeyi nəzarətinə götür. Bunu da götürsün nəzarətinə, desin ki, o 5-10 mühacirdir, orada çox sinələrinə döyürlər, gəlsinlər Azərbaycanda bizim mənim bu pis ətrafımdan biraz məşğul olsunlar. Mən də gəlim məşğul olum da. Burada nə var ki? Hə, bu bağlandı. İndi deputatların haqsızlığından sən danış. Elə ona gəlir də, yenə. O haqsız deputatları, o ki, deyirlər, ki, popkorn satanı tut, nə bilim, limon satan nənələri tuturlar. Sonra küçədə süpürən o qoca nənələri maşınla vurun, öldürün deyirlər. Qanını da batırırlar. Bax, o deputatlara qarşı biz gedib mübarizə aparırıq. İndi sən oradasan, şükür Allah. O həmin deputatlar millət tərəfindən seçilib, millət tərəfindən. Şəffaf seçicilər vasitəsilə seçilir. Əminsən bunu? 100%. Xalq seçib yəni bunlar. 100%. Ha, 100%. Və bunlar yəni ölkədə bu ölkədə olan problemləri uşağın popkornu satmasıdır. Süpürgəçilərin əvəzinə yeni texnika gətirilib, Alman texnikası gətirilib. O belə kastrulka ağzı olan qazanları desin, qışda belə kastrulka oxşayır belə. Onun altında təkəri zadı var, yəni üstündən basanda geçsin. Yoxsa motorludur hamısı, balaca-balaca motorlar qoyublar. Ondan da var. Süpürgə, motorlu süpürgə var vəbşi. O belə, özü belə başlayır süpürə belə. Sənin şəxsi qərəzliyin burada hiss olunur. Pensiyalar qalxır. Pensiyalar qalxır. Bir qar yağanda, 50 qəpik. O qar yağanda çıxırdın nənələri belə qar təmizlədiyi yerdə deyirdin ki, Hacıbala Abu Talibovun zirehli Almanya texnikası. Sənin şəxsi qərəzliyin nə idi onda? Yaxşı. Tutdular, bastılar içəri, deyirsən ki, yox, mən özüm düşmüşəm içəri. Qardaş, onda gözüm pis görürdü mənim. Mənim həmin an türmədən gözüm... çıxandan sonra mən türmədən çıxdım, sonra gözün açıldı. İndi də gəlmisən mənə aparasan, basasan içəri. Xeyri yoxdur. Həb sana getmirəm. Müalicə mərkəzi, qardaş. Müalicə mərkəzi. Rehabilitasiya. Rehabilitasiya. Ha, pensiyalar qalxıb. 1 manat 50 qəpik pensiyalar qalxıb. Nədən şikayətlənsən? 1 manat 50 qəpik. Neçədən çörək almaq? Bəs yaxşı. Neçədən çörək almaq? Soğanın qiyməti nə qədər olub? Soğanın qiyməti 1 manat. 1 manat 50 qəpiyə 1 kilo yarım soğan eləyir. Ha. Bir ay 1 kilo yarım özdə bizim xalqımız soğandaq eləyən xalqdır. Qardaş, pulları çatmır. Gündə 3 dənə soğandan bu dolana bilmir. Dolana bilmir, keçsin hasar. Hasar ucaqsın, getsin kartoşka əksin. Müəllim yazıq, müəllim getsin, hasar etiksin, yoxsa görsən, bilirsən. Kartoşka əksin, yoxsa olduğunu bilirsən. Və sonra da deyirik ki, uşaqlarımız təhsilsizdir. Şey, imtihan vaxtı test üsulu ilə 200-300 bal yığırlar. Və bu uşaq kimdən öyrənsin? Sıvaq vuran müəllimdən nə öyrənəcək? Görsən, sən çıxış olur, bilirsən də. Qardaş, pul, müəllim pul qazanamırsa, 300 manat, aldığı 150 manat maaş müəllim qazanamırsa rüşvət alsın. Yaxşı, deputat niyə işdən sonra? Yox, deputat niyə işdən sonra gedib soğan əhmir, pomidor əhmir, xiyar əhmir ki, 5 min manat. Onlar müqəddəsdir, qardaş. Onlar müqəddəsdir. Onu xalq seçib. Onları xalq seçib. Xalq seçib ki, siz oturun orada tərpənməyin, Mercedes-lə gəl. Nənə, bax burdan elan eləyirəm. Bax, izləyicilimiz 1200 izləyicimiz var bu saatı. Paylaşsın hörmətli vətəndaşlarımız, çox adama çatsın mesajım. Bircə ay mənə imkan versinlər o parlamentin başına keçim. İstəmirəm ha. Allah eləməsin. O deputatların hamısını
bax şərəfimə and içirəm. O deputatların hamısını velosipedə oturtmasam, velosipedlə işə gəlib getməsəm, metrodan çıxıb velosipedlə. Mən onda nə olaram? Bir aya oturduram hamısını. Mən gəlmişəm Avropaya. Mən gəlmişəm Avropaya. Bax bütün günü görüşmüşəm, bir iki prezidentlə görüşmüşəm, bir deputatla. Görmədiyin velosipedlə işə gedirlər. Mənim indi sualıma cavab ver. Özünə hörmət eləyən prezident və ya deputat velosipedlə işə gedər? Bax özünə hörmət eləyən bir Ya qardaş, mən niyə gedirəm? Onlar da gedir. Vətəndaşlar niyə gedir? Onlar vətəndaşların o qədər sevirlər ki, əgər sadə vətəndaş, sadə vətəndaş əgər velosipedlə 20 kilometr səhər-səhər işə gedir və 20 kilometr geri gəlirsə, prezident baxır deyir ki, məni seçən bax bu sadə vətəndaşdır. Mən də onun kimi olmalıyam. Bizim premyer ministrimiz anası ilə bir yerdə yaşayır. Hər bazar günü cəmaət Den Haag şəhərində cəmaət alver elədiyi Albert Einstein-lə, yəni supermarketdən gedir alver eləyir. Heç baxan da yoxdur. Deməli o bekar adam. Gərək prezident gələndə yollar bağlana, cəmaət çıxır. Yox, cəmaət çıxa həmin prezidentin var yoxuna söyə. Bu belə olmazsa eləyirlər. Qəti. Yox, qəti. Onda hörmətli olur qəti. İnsan. Qəti. Onda hörmətli olur. Qardaş, insanın belə deyək də sambalı onun maşınından, geyimindən, oturuşundan, duruşundan. Qardaşım, söhbət insandan getmir, dövlət məmurundan and içir. Bunu xalq seçir ki, gəl mənə xidmət elə. Qardaş, sən şey kinosuna baxmısan? Dövlət məmuru niyə vəzifə edir? Zelenskinin Sluga Naroda filminə baxmısan? Mən belə təxribatçı kinolara baxmıram. Təxribatçı baxmırsan, hə? Sluga Naroda bilirsən də, qardaşım, sən rusca bilirsən də, canım yeyim. Xalqın qulu, qulluqçusu. Xalqa qulluq etmək lazımdır. Ciddi deyirəm, xalqa qulluq etməlidir məmur. Yoxsa hərəsi bir narkobarondurlar. Qardaş, hansı rayonda narkotik söhbəti gedirsə, altından ya nəçənlik milisiya çıxır, yəni polis rəisi çıxır, ya nə bilim onun xalası oğlanları çıxır, ya icra başçısı çıxır, ya nə bilim kəndin ən xod gedən rəisinə quda çıxır, bir üzü də hamısının da kırışası oturub sənin o dediyin xalq seçən deputatlar. Belə şey olar qardaşım. Harada bir mülk üstü açılırsa, görürsən ki, arxasından bir nazir çıxdı, nazir qohumu çıxdı, nə bilim, polis çıxdı. Belə ölkə idar. Mənim nədir şəxsi qərəzliyim? Bax, qardaş, sənin gözün ya pis görür. Sən konkret Azərbaycanda olan inkişafı görmək üçün Azərbaycanda yaşamalısan. Azərbaycanda gəlirəm də. Qardaş, mən necə gəlirəm söhbət? Yox, mən biz birincisi gedirik. Yetmirsən sən. Yox qardaş, mən cəmaata deyək, xalqımız, mehmanla qoşulum gəlim, yoxsa inanım gəlim? Əlbəttə ki, gəlməlisən. Sən əgər Azərbaycanda deyirsən ki, problemlər varsa, əgər deyirsən ki, Azərbaycan xalqı ilə bir yerdədirsə, sən gedib Azərbaycana... Kim deyənlərin biri yazıb ki, Azərbaycana... Qoşqar Kazımov, boşbekar adamlardır, deyir. Bəli, bax görürsünüz. Bunlara baxırsınız deyir. Sən özün niyə baxırsan Qoşqar Kazımov? Çünki özün də bekar. Özün də boşbekar adamsan, işsizsən, hə? Ya. Niyə işsiz olur? Ölkədə işsizlik yoxdur. İşsizlik yoxdur, qardaş. İşsizsənsə, bax sənə dövlət iş verir. Trolluq. 200 manatlı maaş verir də. Və bu deyə burada bu saat yazdı. Elə bəlkə Qoşqar o trollardan biridir. Bax evdə otursan, De hə, bax evdə otursan, dövlət sənə pul verir. Gəl qaqam, biri yazıb ki, xəyal qaqaş yazıb ki, gəl. Aha. Mehmana mən inanım gəlmərəm. Mehman deyir, mən özüm girmişdim türməyə. Bax, deməli, evdə oturursan, kompüterinin arxasında, dövlət sənə maaş verir. Deyirlər ki, qardaş, dava girik filan saatda, filan Facebook istifadəsini Söyüş cavab vermək düzdür. Biri sənə söyüşdürsə deyərsən ki, qadalım. Biri sənin uzaq şapalaq vursa sən bu bir üzünü. İsa Məsih kimi. Üzün burasını çevirərsən burasını, yox sonra qayıdıb birini vurarsan. Mən fikrimi bilməzsən. Tam ciddi deyirəm ki, mən təhqirlərə qarşıyam. Bizi təhqir edirlərsə, qardaş, qoy eləsinlər. Biz öz mədəniyyətimizi, öz tərbiyəmizi biz nümayiş elətdirməliyik. Təhqir mən düşünürəm ki, olmaz. Mən elə düşünürəm. Sən əgər düşünürsən ki, onlar deməli səhv düşünürsən. Mən də səni, bura Avropaya gəlmişəm ona görə ki, sənin kimi burada yaşayan bu mühacirləri haqq yoluna gətirim. Haqq yoluna gəlin. Haqq yoluna gəlin. Ahirətdə sizi Azərbaycana qarşı təxribat eləməyin. Ahirətdə sizi diri-diri yandıracaqlar. Mən hazıram. Nə haqsız iş görmüşəmsə,
nə haqsız iş bu həyatda mən görmüşəmsə, mən elə başa düşürəm ki, vətən sevgisi, vətənini sevən bir adam. Qardaş, vətən ürək... sevən adamsan niyə ölkədən deyilsən? Ölkədən niyə deyilsən? Buraxmırlar da ölkə. Gəlmişdim də qardaş, mən ölkəmə bağlı bir insanam. Gəl sabah təyyarəyə minək gedək. Yox. Kim buraxmır? Yox. İndi sabah bilet alacağam, onda görərsən. Gedək ölkəmizə. Gedək ölkəmizə, gedək oradakı yox, inkişafı gör. Mən vətənimə bağlı adamam. Azərbaycan xalqı gör necə yaşayır orada. Mən vətənimə bağlı adamam. Mən gəlmişdim Azərbaycana, məni şərləyib tutdular, anamı da öldürdülər. Qardaş, sən yalan danışırsan. Bizdə şərləmə yoxdur. Bizdə şərləmə yox. Eşidirsiniz, bax, 2 il yerdə Azərbaycan xalqı, eşidirsiniz, kimdən ötərisiniz çıxmışdınız meydana ki, bunu azad edin. Bizdə şərləmə yoxdur. Bizdə könüllü şəkildə ya həbsə gedirsən, ya da ki, həbsə getmirsən. Könüllü. Sənə o seçim verirlər, şərait yaradırlar, könüllü. Bizdə şərləmə, harda, hansı ölkədə şərləmə var? Bu Avropa, Avropadadır. Batır, Avropa. Gördün də necə batır da, gördün də. 1 milyon şəkil çəkmişsən o batanları. Avropada məmur vespetlən işə gedir. Bu nədir? Bu demək ki, kasıbdır, pul yoxdur, özünə hörmət eləmir. Sən yaxşı, bir dənə mənə bir şeydir. İmkan olmadı şəkilin çəkəsən. Bugün görüşdüyün adamla kafedə oturmuşdunuz. Qarşınızda da Daxili İşlər Naziri oturub. Lunch yer, lunch abed eləyirdi. Mən belə daxilin işdən ayrı tanımıram. İstəmirsən. Nədir? Sırazmağa göndərdin. Ordu bu nədir? Bu nətər baş verir belə bu ölkə nədir? Bu nədir belə dağılır bu ölkə? Mən deyildim. Mən deyildim, qardaş. Sən Azərbaycanda olan inkişafı, konkret son cümlələrimdir. Azərbaycanda olan inkişafı, çiçəklənməyi, demokratiyanı. Gözün görmürsə, körsən. Yox, görmək istəyirsənsə, ölkəyə qayıt. Ölkəyə qayıt. Ölkəyə qayıt, bax, samolyotdan düşən kimi o gömrükçülər sənə qarşılıq, yox, gömrükçülər, gülərizlər, bax, orada hiss edirsən ki, sən ucaya Azərbaycandasan, aeroportda, samolyotdan düşən kimi bilirsən ki, bura ucaya Azərbaycandır, hiss olunur qonaqpərvərliyimiz. Həb, hamısı deyir, gəl qardaş, gəl, deyir, yetimə gəl, gəl, gəl deyən çox olar, amma əhvələn olmaz. Səni orada nə təb ürəklə gözləyirlər? Məni. Bənə. Azərbaycan xalqı qərar versin. Azərbaycan xalqı qərar verib. Xoşuma gəlmirsə, təxrib. Meymun, xoşuma gəlmirsə. Bax, eşitdin. Azərbaycan xalqı deyir ki, Süleyman, Meymun, xoşuma gəlmirsə, təxribatla məşğulsan. Qardaş, Azərbaycan xalqı bax, qərar verib. Orduxana azadlıq. Bu şey cəmaat mənə azadlıq istəyir. Söhbəti gedirik Azərbaycana getməyin. Təxribatçılara uyma. Azərbaycan xalqı. Mənim izləyicilərim deyə hansı? Azərbaycan xalqı qərar verib ki, qardaş, qayıt ölkəyə, oradakı olan inkişafı, kəndinə gəl. Demokratiyanı görmürük. Gör. Görmürük yox, gör. Bəs yaxşı, Amsterdamda oturub. Dünənləri mən gördüm ki, İsrağayı gün, o biri gün ondan qabaq gördüm ki, vitse prezidentin qəbuluna düşmək üçün cəmaat kimliyini bax belə qışqıra-qışqıra. Mən görməmişəm. Mən görməmişəm. Sən görməmişəm. Mən görmüşdüm. Bəlkə deyirəm, Gürcistanda zadda olub o. Mənimiyyətlə, Azərbaycanda heç nə görmürəm. Mənim gözüm tutulub. Ancaq ASTV-yə baxıb o çiçəklənən Azərbaycanı görürsən. Bəli, mən Azərbaycanda ASTV-nin çəkdiyi Azərbaycanı görürəm. Bu belə. Adam inanır da Azərbaycanın inkişafına. Bəli, yazır ki, Avropa batır. Batır, bəli. Batır. Bu 100% belədir, bəli. Bakıya gedirik, ordu. Gedək, gedək. Deyir, indidən tank sifariş elə özünə. Qardaş, bax, seçim verirlər. Hansı tankdan istəyirsən? Bax, samolyotdan düşünün. T-40. T-40. Buradan xahiş edirəm bizim hüquq mühafizə orqanlarından. Olmuşam, mən... Buradan bax. Mən BMW istəyirəm. Bayavaya maşına desantnik. Yox, mən bayavaya maşına desantnik qardaş. Sürə bilirəm. Mən desantnik vaskada qulluq eləm. Paraşütümü da götürürəm düz azadlıq meydanında. Düşüm orada da nə deyirlər? Hansı türməni seçməyə icazə verirlər? Ora seçim var. Orada da seçim var. Demokratiya budur ki, bax. Azərbaycanda deməli demokratiyanı nümayiş elətdirəm sənə. Orduxan, qayıdırıq Bakıya. Aeroportda sənə sənin ürəyin istədiyin tank hansıdır? Silah hansıdır? Qardaş, zakazla gəlirdi. Zakazla deyirsən, bir dəqiqə içindən cibindən çıxardılar. Cibindən çıxardılar. Foxla. Tankı. O tankı. Ha qardaş, bəyə o yox, bu seçim, yəni indi tankın böyüklüyü balacası. Qardaş, cibindən tank çıxardacaqlar, sən narahat olma. Fokus moxusuna, qardaş. Belə ölkə, Fokus Mox ölkəsində yaşayırsınız. Qardaş, mən də istəyirəm o ölkədə yaşayam. Bu nə də Batan Avropada, buna bax. Gecə saat 9-da hələ qaranlıq düşmüyü. Bu nə işıq gözümüzü çıxartdı. İşıqlı gənclərimiz var.
qardaş, deməli mən düşünürəm ki, artıq söhbətimizi burada yekunlaşdıraq. Sən Azərbaycanda olan inkişafı görməlisən. Ona görə də dedim də mənim görməyim üçün dövlət başçısı icazə versin gəlməyimizə. Sən deməyə, sən öz kefan gedib oturmusan türmədə qardaş, mən öz kefim yox, könüllü getmisən, mən istəmirəm də. Könüllü, könüllü də istəmirəm, könülsüz də istəmirəm. Mən istəyirəm vətənim üçün nə isə qıraqda bir şey eləyim. Vətənim üçün qıraqda işlə eləmək mümkün şey deyil. Mümkün şey deyil. Otur yerində. Otur yerində, orada içəridə. Qardaş, nə istəsən sən? Bizim ölkəmizdə nə istəsən? Bu dövlətimizdə nə? Ölkəmizdən onu istəyirəm ki, bizim ölkəmizdə vətəndaşlarımız, bütün Azərbaycan vətəndaşları, Avropada yaşayan vətəndaşların 50% yaşadığı kimi şəraitdə yaşasın. Pis yaşayırlar. Qardaş, yaşayırlar. Sən gündə pensiyalarımız artır, maaşlarımız artır. Hər şeyimiz artır, qardaş. Sən narahat olma. Yaxşı. Sən buna görə narahat. Təşəkkür edirik izlədiyiniz üçün. Sizi Amsterdam şəhərində. Amsterdam şəhərində xüsusi olaraq ASTV üçün xüsusi reportaj, qardaş. ASTV-yə salam olmasın. Mən verim. Salam, ASTV burdadır da. Nəyini salam? Sağ olun. Öpürük bağrımıza basırıq. Canlı yayınımızı paylaşmağı unutmayın. Sağ olun. Və onu da bildirim ki, yəni de, ciddi de da bir iki söz. Almayın da yəni. Çox biraz zarafat elədik, amma hər zarafatda bir həqiqət var. Sən nə deməksən qardaş? Ölkə qaydası. Mehman gələn kimi bax sizə deyirəm. Möhtərəm prezident. Mehmanı gələn kimi tutdur. Tutdur onu sən, bu. Sən bir yerdən vəkil.